Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Ekoloji ve Təbii Sərvətlər Nazirliği, İqtisadiyyat Nazirliği yanında Əmlak Məsələləri Dövlət Xidməti ve Azergold Kapalı Səhmdar Cəmiyyətinin əməkdaşlarından ibarət təbii ehtiyatların qanunsuz istismarını araşdıracaq, monitoring qrupu dekabrın 3-ündə keçirilmiş görüşün davamı olaraq, bugün Rusiya sülh məramlı qüvvələrinin komandanlığı ilə müzakirələri davam etdirəcək. Yeni Press az xəbər verir ki, monitoring qrupunun Rusiya sülh məramlı kontingentinin komandanı General-Mayor Andrey Barkovla danışıqları sülh məramlıların Xocalıdakı qərargahında baş tutacaq. Təəssüf ki, sözü gedən müzakirələri media nümayəndələri izləyə bilməyəcək. Çünki ərazidə olan sülh məramlılar jurnalistlərin Xocalıya keçidinə maniyə yaradıb. İsrarla əraziyə keçməyə cəhd edilsə də, Sülhməramlılar jurnalistləri əraziyə buraxmayıblar, Azərbaycanın Qarabağ ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülhməramlı kontingentinin komandanı İTV-nin jurnalistinə mani olmaq istəyib. Bu barədə İTV-nin bölgəyə ezam olunmuş jurnalisti bildirib. O bildirib ki, Rusiya sülhməramlı kontingentinin komandanı Andrey Valkov Azərbaycan ərazilərinə keçməyə icazə verməyib. Jurnalist sülhməramlılara, "Bura sizin ərazi deyil" sözləri ilə cavab verib. İTV əməkdaşı qeyd edib ki, Rusiya sülh məramlıları hazırda faktiki olarak öz mandatlarına aid olmayan işle məşğul olurlar. Azərbaycanda ve dünyada baş verenlerden haberdar olmak istəyirsinizsə kanalımıza abone olup videonu beğenmeyi unutmayın.